Şuşa əməliyyatı Azərbaycan xalqının qəlbində əbəd yaşayacaq. Erməni nümayəndələri və onların xaricdəki havadarları Şuşanın azad olunması ilə bağlı yalan danışırlar. Güya Şuşa bizə elə-belə verilib. Döyüşlər getməyib. Ermənilər Şuşanı tərk ediblər. Bu, ağ yalandır. Şuşa uğrunda gedən döyüşlərdə şəhid olmuş qəhrəman övladlarımızın əziz xatirəsi əbədi bizim qəlbimizdə yaşayacaq. Şuşanı azad edərkən Azərbaycan əskər və zabiti qəhrəmanlıq, peşəkarlıq, fiziki güc, yüksək milli ruh göstərir. O sıldırım qayalardan qalxaraq, daşaltı istiqamətindən, ondan sonra digər istiqamətlərdən işğalçıları məhv edərək Şuşanı azad edib, demək olar ki, əli yalın, əlində süngü, piçax, yüngül silah, topa, tanka qarşı yüzlərlə işğalçı Şuşa əməliyyatında məhv edilib. Onların sayını biz bilirik. Ermənistan rəhbərliyi nə qədər bunu öz xalqından gizlədsə də, gizlədə bilməyəcək. Yüzlərlə Şuşanı müdafiə edən işğalçını Azərbaycanın qəhrəman övladları məhv edib. Necə demək olar ki, Şuşa bizə bağışlanılıb? İkincisi, belə bir şəhəri kimsə kiməsə bağışlaya bilər? Biz Şuşanı qəhrəman övladların rəşadəti, qanı, canı bahasına düşmənlərin əlindən, əsarətindən almışıq və bundan sonra əbədi yaşayacağıq Şuşada və Şuşanı qoruyacağıq və qoruyuruq.